Ötən ay Daşkənd məhkəməsinin qərarı ilə azadlığa buraxılan Azərbaycanlı biznesmen Gold Center sərgəli şirkətin rəhbəri Əhməd Əliyev mətbuat konferansı keçirərək bəzi sirli məqamlara aydınlıq gətirib. Qalay News xəbər verir ki, 53 yaşlı iş adamı 2012-ci ildə bir qrup generalın, hazırda ölkə prezidenti o zaman isə baş nazir olan Şavkat Mirzoyevə qarşı sui-qəsd təşkil etdiyini açıqlayıb. 2011-2012-ci illərdə Özbəkistanda dövlət çevrilişi hazırlanırdı. Çevriliş o zamanki prezident İslam Kərimovu vəzifəsindən uzaqlaşdırmaqla yanaşı həmin dövrdə baş nazir olan Şavkat Mirzoyev və qarşı sui-qəsd məqsədi ilə hazırlanmışdı. Bunun arxasında isə o zaman Dövlət Təhlükəsizlik Xidmətinin rəhbəri general Şuhrat Qulyamov dayanmışdı. Qulyamov 2017-ci ildə ömürlük azadlıqdan məhrum edilib, ancaq onun nədə ittiham olunduğu açıqlanmayıb.